Azərbaycanın xalq artisti, Şərqin ilk opera yazan qadın bəstəkarı Şəfiqə Axundova iyulun 26-sında günorta saatlarında müalicə olunduğu bir sayılı şəhər klinika xəstəxanasında dünyasını dəyişdi. İyulun 12-sində Şəki şəhər xəstəxanasından Bakıya ağır vəziyyətdə gətirilən Şəfiqə Axundovanın ürəyində ciddi ritm pozğunluğunun olduğunu deyən həkim Südabə Babayevanın sözlərinə görə Şəfiqə xanımın bud sümüyündə ciddi çatın olması da xəstəxanaya gətirildikdən sonra məlum olub. Xəstə müalicə olunmasına, müayinə olunmasına baxmayaraq vəziyyəti ağır olaraq qalırdı. Bugün ayın 26-sında saat 12-nin yarısında xəstədə qəfləti olaraq ürək dayanması baş verdi. Buna səbəb ağciyər arteriyasının tromboemboliyası oldu. Aparılan reanimasyon tədbirlərə baxmayaraq xəstədə vəziyyəti yaxşılaşmadı və saat 11:40-da bioloji ölüm qeyd olundu. Günorta saatlarında vəfat edən bəstəkarın ölüm xəbərini ilk eşidənlər millət vəkili Qənirə Paşayeva, müğənni Aybəniz Haşımova, Gülyaz Məmmədova xəstəxanaya gələrək bəstəkar xanımın yaxınlarına başsağlığı verdilər. Əməliyyatı alınmaq mümkün deyildi. Yaşı da, şəkəri də ona imkan vermirdi. Ona görə də bax belə əziyyət verdi ona. Dünən danışdım telefondan. Dedim, sənə mahnı oxuyum telefonda. Dedi, səhər yanıma gəl burada oxu. Bax, dediyi son söz bu oldu. Mən də o... Şəfiqə Axundovanın bacısı oğlu Musa Nəzəroğlu, bəstəkarın Azərbaycan musiqi tarixində mühüm rol oynadığını söylədi. Çox sağ olsun, dünən Mehriban xanım da öz diqqətini yetirmişdi. Əzizləri, onun yaxınları, nəsə deyərlər, öz vicdan borcumuzu yerinə yetirib, onun son mərasimini verəcək. Kim istəyir, gəlsin, hamıya yer var. Şəfiqə Axundova ilə vida mərasimi sabah iyul ayının 27-sində səhər saat 10-da Rəşid Beyputov adına Mahnı teatrında olacaq. Bəstəkar Fəxri Xiyabanda dəfn ediləcək. Xatırladaq ki, Şəfiqə Axundova 1924-cü il yanvarın 21-də Şəki şəhərində anadan olub. Azərbaycan Dövlət Konservatoriyasının bəstəkarlıq sinifində dahi Üzeyir bəydən musiqinin bütün incəliklərini öyrənən Şəfiqə Axundova Üzeyir bəyin sonuncu tələbəsi idi. Ülviyə Həsənqızı Şakir Qurbanov, Sənət Xəbər.